Yaddaş sayfeleri. Yaddaş sayfeleri. Hürmetli dinleyiciler, bugünden başlayarak görkemli yazışımız Ferman Kerimzade'nin Koca Kartal'ın Ölümü eserinden parçaları size teklif edeceğiz. Okuyor Respublika'nın halk artisti Roza Tağıyeva. Pena hoş bir yaz gününde yakın dostlarıyla Hürle Araz'ın kavuştuğu yere geldi. Lille Araz nispeten duru Hürle kavuşur, ama uzun müddet onlar birbirine karışmadan iki renk dağıtırdı. Onlar atlarını bağlayıp çayın kenarına indiler. O sahilden üzüp gelen bere suları yara yara onlara yakınlaşırdı. Sahilde bir deste de ayak saklamıştı. Pena onlara salam verdi. Salamı alanda leşçesinin onların şekili oldukları bilindi. Pena şeki baresinde çok işitmiş, tacirleriyle sövdeleşmişti de. Onlarla söhbete başladı. Hacı Çelebi yığıncakta öz fikrini niye indiye kadar demeyip? Hacı Çelebi ne desin? Onun fikri kür kimi aydındı. Görürsen de Araz'ın suyu onu bulandırmak istiyor. Qarabağ elatı Nadir'in fikirlerine tərəfdardı. Olar, Qarabağda elattan ayrı nə var? Şəhəri yox, ticareti yox, hökuməti yox. Elə sürüsünü dağa sürüb arana qaytarır. Vaxt tapıb Allahın bir qalasını da tikdirməmsiz. Deməli, şəkillərin gözündə biz çoban olduq. Onu mən demədim, özün dedin. Pena xəncərin dəstəsini əlatdı. Amma bir anda özünü ələ aldı. Lənət kör şeytana. And içmişdi ki, burada qan tökülməyəcək. Yoxsa elə bilirsən, şəkillərin qanını tökmək belə asan olur? Niyə tikanlı danışırsan? Biz yığışmışıq ki, ölkəmizə bir hökmdar seçək. Hamımız da onun ətrafına yığılıb, güclü məmləkət yaradaq. Pənah ilə danışan adam tullanıb atını mindi. Yoldaşları da onun kimi ata süvar oldular. Gödək boy, tösmərək adam şəkil əşəsində uyudub tökdü. Şahı belə seçməzlər. Şah darğa deyil ha, o şahdır. Əsli, kökü, necabəti olmalıdır. Bu köçərlərin heç birinin də qədim şah sülalələri ilə əlaqəsi yoxdur. Odur ki, 2000 ildən çox yaşı olan Şirvan şahlar var. Onlardan kimisə gətirib taxta oturtmalıyıq. Heç Şirvan şahlar yada düşməyib. Şəki Şirvanla həmişə bir olub. Odur ki, biz məclisi tərk eləyirik. Gedib Nadirə xəbər verə bilərsən. Sən bizim birliyimizə qəst eləyirsən? Birlik mənə lazım deyil. Özümüz özümüzə padşahlıq edərik. Vaxt olar, Qarabağda səninlə danışarıq. Mənə hədə gəlirsən? Yox, mən səni Qarabağda qabağıma qatıb qovanda görüm Nadir köməyinə gələcək. Mən özüm özümü qoruya bilərəm. Şəkili atlılar çapıb getdilər. Səhərisi gün səs vermədə Nadiri İran mülkünə şah seçdilər. Bundan sonra bayram başladı. Muğanın gözəl çağı idi. Düzlər çiçəklənmiş, göbələk, dombalan çıxmışdı. Payız da, yaz da, yağarlı keçdiyindən dombalan neçə yerdə torpağı qaldırmışdı. Bu çiçəksiz, toxumsuz bitən, kök atmayan bitkinin bişmişi ən ləziz xörək sayılırdı. 7 ildən bir bitən dombalanı nökər də, xan da həvəslə axtarıb yığmaq həvəsinə düşürdü. Yığıncaqların birində Qarabağ elatının ağsaqqalları, sifəti tunc rəngində, saqqalı dümağ, qaşları ağarmış, qoca pirvəli demişdi. Gör,
nece bir vaxta bura toplaşıb özümüzə şad seçirik. Təbiyyətin də xoş vaxtıdır. Uğurumuz yaxşı gələcək. Səhərsi günü Nadir Şahın tac qoyma mərasimi oldu və onun başına 3 alov dilimi kimi qalxan, kənarları qızıl, ortası yaqut olan tac qoydular. Pənah bir anda Nadir Şahın gözlərində qırmızıya çalan bir parıldı sezdi. Bilmədi o parıltı onun bəbəklərində idi, yaxud tacın 3 diliminin birindən mi düşürdü. Biraz özünü yığışdırdı. Artıq hamı seçdikləri şahın qarşısında oturmuşdu. Onun hər əmrinə müntəzir olmalıydılar. Yoxsa o parıltı bir göz qırpımında şimşəyə çevrilə bilərdi. Qarşısına çıxan itaətsizləri külə döndərərdi. Nadir şah ayağa qalxıb danışmaq istədi. Hamı qalxdı. Onun üçün qoyulmuş taxt qəlbidə idi. Səfəvilərdən qalma bu taxt sanki İri almaz idi, bərk vurub yanırdı. Şahlara layiq hazırlanmışdı. Şahlar da ona layiq olmalıydı. Nadir şah danışdı. Ölkənin ağır vəziyyətindən, torpaqların əkilmədiyindən, rəiyyətin dilənçi vəziyyətinə düşməyindən söhbət açdı. Ölkəni bu vəziyyətdən çıxaracağına and içdi. Ona etibar göstərib, şah seçdiklərinə görə hamıya öz təşəkkürünü bildirdi və dedi ki, ölkəni idarə edəndə onların hamısının köməyinə arxalanacaq. Axşam üstü bir nəfər Pənahı çağırdı. Göy gözlü, sarışın, Pənahdan boyca kişi olsa da, yəqin ki, yaşda ondan böyük olardı. Pənah onu tanıdı. Nadir Şahın yanında çox görmüşdü. Bəy deyə Pənaha müraciət elədi. Mən bəy deyiləm. Göy göz kişi təəccüb etsə də, bunu çox da biruzə vermədi. Bugündən elə bəysən. Nadir Şahın tapşırığı ilə gəlmişəm. Buyurun. Şahın tapşırığı mənim üçün hər şeydən irəlidədir. Nadir şah sənin xidmətini unutmayıb. Mən Nadir şaha hələ ki xidmət göstərmək şərəfinə çatmamışam axı. Çatmısan. Kür qırağında Şəkili Hacı Çələbi ilə söhbətindən xəbərdardı. Pənah təəccüb etdi. O söhbət vaxtı yanlarında öz yaxın dostlarından başqa heç kəs yox idi. Demək, şah olmaq üçün təkcə hamının sənin tərəfində olmağı azdır. Gərək hər yerdə gözüm, hər yerdə qulağım olsun. Bunlar isə Nadirdə varmış. Eşidirəm, Nadir şah sənə bəy ləqəbi verir və öz yanına qulluğa götürür. Bu isə çox şərəfli işdir. Göygöz kişi əlavə elədi. Bu axşam axsaqqallarınla məsləhətdəş. Səhər tezdən dalınca adam göndərəcəm. Baş üstə. Amma şahın sözü qarşısında axsaqqallar nə deyə bilər axı? Göygöz kişi getdi. Pənah öz adamlarının yanına qayıtdı. Qarabağ quşunu Şahbulağa çatdı. Üstü kol-köz bitirmiş dağın dibindən iki dəyirmanı işlədə bilən bulaq qaynayı baxırdı. Onun adını burada hansı şahsa məskən saldığına görə verməmişdilər. Bulağın özü şah idi. Bulaqların şahı. Bu yerlər Pənah xana doğma idi. O atını sürüb dağın ətəyindəki tikdirdiyi qalıya tərəf gəldi. Başını göyə qavzayanda göylərin ənginliyində bir qartalın süzdüyünü gördü.
Özi ile onun arasında bir yakınlık duydu. Bu galanı o tiştirmişti. Artık neçe il idi ki bu yeri atıp dağlara kalkmış, penhabadı bina eləmişdi. İndi bu qala həbsxanaya çevrilmişdi. Günahkarları bura salır, Şahbulaq dağının qənd kimi ağ daşını sındırtdırıb dəvələrin belində penhabada daşıtdırırdılar. Qala bəyi qaça-qaça gəldi. Çatıb başayəndə elə canfişanlıq göstərdi ki, papağı başından deyirlənib təpənin dibinə getdi. Qalı bəy keçəl idi. Əlləri ilə keçəlini örtdü. Elə bil başına qapaz vururdu. Qalı bəyi, niyə dustaqlar daş çıxarmırlar? Xan sağ olsun, istəmədim onların külünglərinin səsi xanına rahat eləsin. Getdi qoy işləsinlər, mən döyüşə gedirəm. Qələbə ilə qayıtsam, onda ən yaxşı işləyənləri əff edəcəm. Sən Hindistan kimi ölkədən qalib qayıtmısan. Xırda döyüşlər nədir ki? Xan Hindistan adını eşidəndə gözləri üfüqə zilləndi. Qalabəyi isə ürəyində xəlvətcə gəlirini hesablamağa başladı. Xan əff edəcək, o isə haqqını alıb dustaqları qaladan buraxacaq. Papağını yadından çıxarıb xanın əmrini yerinə yetirməyə qaçdı. Bəli, Pənah bəy Hindistan səfərindən qalib qayıtmışdı. Nadir xan İranın kasıblıqdan çıxmağını başqa ölkəni talamaqda görmüşdü. Xəzinənin axır-xurunu xərcləyib ordunu döyüşə hazırlamışdı. Sonra da Əfqanistandan keçərək Hindistana hücum eləmişdi. Səfərə çıxmamışdan əvvəl Ərdəbilə gəlmişdi ki, əgər zəfərlə qayıtsa, Darül İrşada qızıldan qapı saldıracaq. Pənah bəy də hər yerdə onu müşayiət etmişdi. Bir-bir şəhərləri aldıqca, ordunun qənimət yükü də ağırlaşır, görünməmiş xəzinələr ələ keçirirdi. Nadir Şah isə doymur, daha çox ləl cəvahirat, qızıl ələ keçirməyə çalışırdı. Bahalı əşyaları növlərə ayırtdırmışdı. Ən qiymətlilərinin keşiyini çəkmək, qorumaq Pənah bəyə tapşırılmışdı. Bu isə Nadir Şahın ətrafındakı köhnədən ona yaxın olanların paxıllığına səbəb olmuşdu. Əvvəldən almaz görməyən Pənah bəy bu qədər almazı görəndə heyrətə gəlmişdi. Həmişə də təəccüb eləyirdi ki, bu var dövləti qorumaq üçün gərək güclü qoşun saxlayasan. Var dövlətə baxmayaraq əhali lüt, üryan və acı idi. Dilənçi əlindən tərpənmək mümkün deyildi. Bəs bulal cəvahirat onun nəyinə lazımdı? Nadirin qoşunları bütxanalarda daşqaşla bəzədilmiş heykəlləri də söküb çıxarırdılar. Nadir Şahın qoşunu torpaq tutmaq, ona sahib olmaq deyil, əlinə keçən var dövləti talayıb geri qayıtmaq niyyətində idi. Göygöz kişi indi özünə lənət oxuyurdu. Axı o Pənah bəyin Şəki xanına dediklərini eşitmiş, Nadirə çatdırmışdı. Pənaha bəy rütbəsi verib Nadir Şah onu Göygözdən də yuxarı qaldırmışdı. Bu isə Göygözün ürəyincə deyildi. Hörmətli dinləyicilər, Fərman Kərimzadənin Qoca Qartalın Ölümü romanından səhifələri dinlədiniz. Oxuyurdu Respublikanın xalq artisti Roza Tağıyeva.